Salam Azərbaycan xalqı. Allah sizi var eləsin. Həmişə var olasınız. Amma o deyilən şairlərə inanmayın. Göydən Allah görür hər şeyi. Bizərlə 10 minlə, 90 minlə vurulmuyor. Bugünkü gündə Qabil də mənim dalımda danışır. Onunla baş işlədir. Çünki o düzgün söhbətlər deyil. Mən o heç vaxtı kimisə haqqına girmərəm. Nə də bir artıq söz demərəm. Bizə yığılar 3 min, 4 min və puldur. Kart hesabı var. Yalandan deməklə ki 10 min yığılıb belə, 90 min yığılıb belə, boş söhbət danışır. Allah şahiddir. Tək Allahı şahid tuturar, başqa heç nəyi. İnsanın bir Allahdan qorxusu olar. O pul bu günlərə var, sabah yoxdur. Kömək eləmək də, elə ki Allaha kömək edirsən. Bəndəyə yox. Allah rızası üçün edirsən ona. İnsanın bir kişi sifəti olar. İnsanın bir düzgünlüyü olar, danışanı düz danışar. Mənim 51 yaşım var, mən utanmıram da bu sözləri deməyə. Bugünkü gündə Qabil kimi Qabillər durub küçələrin ortasında deyirlər ki, belə-belə. O kart pulları başqalarına gedə bilər, amma bizim kartımıza gəlməyib, bizim kartına gəlməyibdi. Bütün nə pul gəlibdi, 3 manat, 5 manat, 10 manat, nə bilim 20 manat, onlar hamısı var. Danmıram. Amma yalandan demək ki 90 min gəlibdi, ay oradan maşın söz veriblər, ay oradan 10 min pul veriblər, yalan söhbətdir. Allah şahid ki, yalan söhbətdir. İki evladımın canı üçün.